Salam, hər vaxtınız xeyir olsun. Mən Vest Akademinin biologiya müəlliməsi Səyyarə Müseybova. Bugün sizlərlə tənəffüs sisteminə bağlı olan məsələləri həll edəcəyik. 193-cü məsələdə soruşur ki, bir il müddətində insan orqanizmində nə qədər eritrosit əmələ gələr? İnsan orqanizmi ümumiyyətlə biz hər zaman bilməliyik ki, qan olaraq 5 litr götürürük, düzdürmü? 5 litr. Və biz bu 5 litri kub santimetrə çevirdikdən sonra hesablama aparmalıyıq. Yəni, deməli, 5 litr çevirmək üçün 5 vurulsun, deməli, 10 üstü 6 şəkildə çeviririk. 5 vuraq 10 üstü 6, deməli, kub santimetr kimi götürməliyik. Yəni, deməli, litri kub santimetre çevirəndə milyona vurmalıyıq. Bu şəkildə yadda saxlayıb, yəni hər bir məsələdə bu şəkildə məsələmizi həll eləməliyik. Və bizdən soruşur ki, nə qədər eritrosit əmələ gələr? Deməli, biz eritrositə vurmalıyıq ümumi sayını ki, yəni 5 vurulsun, 10 üstü 6-nı vurmalıyıq. Deməli, eritrositin sayına. Ki, burada da eritrositin sayını biz yenə 5 milyon kimi götürürük. Yəni, 5 vurulsun, 10 üstü 6 kimi götürüb, 25 vurulsun, 10 üstü 12 eritrosit əmələ ümumi say olaraq, sayının eritrositin bu qədər olduğunu tapmış oluruq. Bəs yaxşı, bu ümumi 25 vurulsun, 10 üstü 12 eritrosit nə qədər müddət əmələ gəlir? Biz bilirik ki, 120 gündən bir dəyişir, yəni 4 ay. Onda belə çıxır ki, 4 aya 25 vurulsun 10 üstü 12 eritrosit əmələ gəlibdirsə və bizdən 1 il soruşur, yəni 12 ay soruşur. 12 aya da x əmələ gəlir ki, buradan x-i tapmaq üçün, yəni biz 12-ni 25 vurulsun 12-yə vurub 4-ə bölürük. Buradan da belə çıxır ki, 75 vurulsun 10 üstü 12 sayda eritrosit əmələ gəlibdir. Təxmini olaraq bu şəkildə götürülür və cavabımız da D variantı olaraq qeyd edirik. Bu oldu 193-cü məsələ. 194-cü məsələ digərində sual verir ki, insanda bir sutka ərzində təxminən neçə eritrosit əmələ gələr və yaxud da ki, ölər. Biz yenə buradan eynən bu şəkildə olduğu kimi qanda 25 vurulsun 10 üstü 12 kimi götürürük. Yəni, biz bilməliyik ki, 120 gün ərzində 25 vurulsun 10 üstü 12 eritrosit əmələ gəlibdirsə, bəs bir gündə, yəni bir sutkada nə qədər əmələ gələcək? Burada da x-i tapacağıq ki, 25 vurulsun 10 üstü 12-ni bölürük 120-yə. Deməli, 120-yə bu da 2,8 milyard eləyəcək. 2,8 daha doğrusu milyard eləyəcək ki, bu da biz bilirik ki, eritrosit, yəni bir gün ərzində 2,8 milyard bir sutka ərzində yaranır və yaxud da ki, ölmüş olacaq. Demək, 195-ci məsələdə bizə deyir ki, normal şəraitdə insan doğa havanın tərkibində 15800 kub santimetr azot olmuşdur ki, bu zaman nisbi sakitlik halında ürək neçə dəfə döyünər. Və cavablarda da gördüyünüz kimi hər biri 2 ədəd, 2 ədəd göstərilib. Yəni, həm minimum, həm maksimum 70-75 dəfə ilə hesablanmış olacaq. İlk öncə nəyi tapırıq? Biz bilməliyik ki, verilən 15800 deməli, buradan görünsün, 15800 kub santimetr azot 79%-dir. Biz bilirik ki, 78 tamla olur və onu yuvarlaqlaşdırıb 79 kimi götürməliyik biz. 79%-dirsə, 100%-imiz nə qədər olacaq? Ki, bu da x-dir və x-imizi də tapırıq ki, x bərabərdir. 15800-ü 100-ə vurub 79-a böləndə 20000 kub santimetr azot edəcək. İndi biz bu 20000-dən yola çıxırıq. Tapmalıyıq ki, demək, bir tənəffüs hərəkətində 500 kub santimetr hava udulursa, ümumilikdə 20 kub santimetr havada
neçə tənəffüs hərəkəti olacaq ki, bu demək 20.000-dən 20.000-i 500-ə bölüb tapacağıq ki, 40 tənəffüs hərəkəti baş vermişdir və bu tənəffüs hərəkətindən də biz neçə saniyə vaxtı tapmalıyıq ki, demək 1 dəqiqə ərzində, yəni 60 saniyədə 16 tənəffüs hərəkəti baş verirsə, 40 tənəffüs hərəkəti üçün nə qədər vaxt lazımdır ki, burada 40-da biz nə kimi tapırıq? 40-ı 60-a vurub 16-ya böləndə eləyəcək, demək, bura yazaq ki, görünsün, 150 saniyə. Biz bu 150 saniyədən, deməli, birinci 70 dəfə, sonra isə 75 dəfəni tapacaq. Niyə? Yəni, necə? Bir dəqiqədə 60 saniyədə insan minimum 70 dəfə ürəyi döyünürsə, 150 saniyədə nə qədər eləyəcək? X, buradan X-də tapırıq ki, 175 dəfə döyünəcək. Və maksimumla da hesablamalıyıq. Yəni, 60 saniyədə maksimum 75 dəfə döyünərsə ürək, 150 saniyədə də X, yəni 187,5 olacaq ki, bunu da yuvarlaqlaşdırıb, ümumilikdə yuvarlaqlaşdırma ilə getdiyim üçün B variantı, yəni 175-187 dəfə olaraq variantımızı götürəcəyik. 196-cı məsələdə isə deyir ki, əgər normal şəraitdə insan tərəfindən 3200 kub santimetr karbon qazı xaric olunubsa və ürək sikli 1 saniyə çəkibsə, bu zaman onun nəbz vurğularının sayı neçə olar? Deməli, biz buradan belə yola çıxa bilərik ki, deməli, 3200 deyir ki, kub santimetr karbon xaric olunubdur. Bu deməkdir ki, karbon qaz nə qədər xaric olunur? 4%. Bəs 100% ümumi qazın həcmi nə qədər olar? X. Buradan da biz x-i tapacaq ki, yəni 3200-ü 100-ə vurub 4-ə böləndə eləyəcək 80.000 kub santimetr hava. Bu 80.000 kub santimetri, deməli, biz belə tapa bilərik ki, demək, 500 kub santimetr hava üçün insan bir dəfə tənəffüs hərəkəti eləyirsə, bəs 80.000-ə nə qədər eləmiş olar? Burada x alınacaq ki, x-imiz də olacaq 160 dəfə. Biz bu dəfə ilə saniyəni əlaqələndirib də əldə edə bilərik ki, məsəl üçün bu şəkildə 60 saniyədə insan neçə tənəffüs hərəkət edir? 16 tənəffüs hərəkət edir. Bəs 160 tənəffüs hərəkəti üçün nə qədər vaxt lazımdır? Bizə burada odur ki, 600 saniyə. Və burdan da əslində belə deyə bilək ki, 60 saniyədə bəs 60 hərəkət eləyirsə, 600 saniyədə neçə tənəffüs hərəkət eləyər? Burdan da belə nəticə gəlir ki, 600, yəni 60 saniyədə 60 tənəffüs hərəkət eləyirsə, çünki biz bilirik ki, ürək siklində 1 saniyədə 1 tənəffüs hərəkət eləyirsə, 600 saniyədə də x, yəni 600 daha doğrusu nəbz vurğusu, nəbz vurğusu sayı olur. 84-cü məsələdə deyir ki, yaşlı insanın qanının 60%-nə qədərini plazma təşkil edirsə, plazmanın tərkibindəki suyun miqdarı nəyə bərabərdir? 5 litr qan. Yəni, ümumiyyətlə, bu şərt də verilsə də, bəzən verilmədiyi hallarda ola bilər ki, fərq etməz. Yəni, hər bir məsələdə ümumi eritrosit soruşa bilər, leukosit soruşa bilər. Ümumi qanı 5 litr kimi götürürük və burada bizə qanın plazmasını deyir. 5 litrdə nə qədər plazma var? Bunu 60%, yəni 5 litri biz 100-ə bölüb 60-a vuracaq. Yəni 60%-ni tapacaq. Buradan da eləyəcək 3 litr, yəni 3 litr nə var? Plazma var. Və biz bilməliyik ki, bu plazmanın tərkibində suyun miqdarını soruşur. Və biz bilirik nə qədər su olur? 90-92%, amma əksərən 90% götürür. Ola bilər ki, minimum, maksimum deyilər, amma bizə hal-hazırda verilmədiyi üçün elə 90%-nə götürəcək. Yəni, 3 litrimizin 90%-ni tapacaq. 90%-ni. Bu da eləyəcək, demək, 2,7 litr suyun miqdarı.
192. məsələdə deyir ki, insanın udduğu havanın miqdarı ümumi olaraq 6000 kub santimetr olmuşdur. Və bu havada onun udduğu və buraxdığı havanın tərkibində nə qədər oksigen olduğunu soruşur. Biz də bilirik ki, oksigen deməli 21% udarkən, 16% də nəfəsi buraxarkən, nəfəs verərkən oksigen xaric etmiş oluruq. Və əgər sakit hal deyirsə, yəni ümumi toxumalara nə qədər oksigen gedib deyirsə, burada 5% götürür. Amma məsələmizdə 21 və 16% ilə gedəcək. Yəni 6000 kub santimetr hava deməli 6000 kub santimetr hava ümumi olaraq 100%-dirsə bu havanın bəs 21% yəni oksigeni nə qədər olar? Hansı ki nəfəs aldığı. Bu 21%-də x eləyib tapırıq ki 6000-i 21-ə vurub 100-ə böləndə eləyir 1260 kub santimetr hava. Yəni udduğu oksigenin miqdarı 6000 kub santimetrdə 100% isə yenə bu zaman buraxdığı hava bizə lazımdır. Yəni 16% lazımdır ki bu da eləyəcək 6000-i 16-ya vurub 100-ə böləndə 960 kub santimetr edəcək. 198-ci məsələdə deyir ki, atmosfer havasında olan 1 mol oksigenin insanın ağciyər kapilyarlarına keçməsinə nə qədər vaxt lazımdır? Biz bilirik ki, 1 mol oksigen litr olaraq 22.4 litrdirsə, biz bunu çevirmə eləməliyik kub santimetr həcmlə. Yəni 22.400 kub santimetr kimi hesablamalarda bu şəkildə istifadə eləməliyik ki 22.400 kub santimetr havadsa nə qədər oksigen daxil olur kapilyarlara, toxumalara 5%. Bəs yaxşı, burada 100%-miz nə qədər olacaq? Ona görə də 100% tapmaq üçün x edirik ki 22.400-ü 100-ə vurub 5-ə böləndə eləyəcək deməli 44.800. Və 44.800 kub santimetr havadır ki, bu 44.800 kub santimetr havadan, deməli, biz bilməliyik ki, 500 kub santimetr hava bir dəfə hərəkət deməkdirsə, 44.800 hava x hərəkət deməkdir ki, burada da x hərəkətimiz eləyəcək 896 hərəkət. Və 896 hərəkətdən biz tapa bilərik ki, deməli, biz bilməliyik ki, 1 dəqiqə ərzində 16 tənəffüs hərəkəti olursa, 896 tənəffüs hərəkətinə nə qədər zaman sərf olunacaq? Bu zamanımızda 896-nı 1-ə vurub 16-ya böləcəyik ki, daha doğrusu 89.6-nı. Bu da eləyəcək, deməli, 56 dəqiqə.